Herkese salam dostlar, ben Sarraf, kanalıma hoş gelmişsiniz. Bugün de yepyeni bir videoyla karşınızdayız. Bugünkü videomuzda da yanımda nenem var. Nene necəsən? Yaxşıyam, sağ ol benim balam. Her şey yaxşı ol. Nene necəsən, ne inirsən? Sağ ol, hoşbaxt olursun. Necə keçir günler? Laf yaxşı, necə keçer, evin içindeyik da, necə keçer? Ne yalandan deyirsən, bütün gün küçələrdə deyirsən, cizdim gəzirsən. Yalan danışma da adam, yalan danışma. Sən verəcəm polisi. Polis beni görür ki bir dəfə. Nene, bugün ne inəcəyik? Klip çəkərik. Nə klipi? Mən nə bilim, ona görə də sarımda çəkərik. Bugün TikTok videoları izləyəcəyik yana. 9-cusu. Ha, 9-cu. Zəhlim gidib. Niyə? Götə çıxırlar, onu danışaq. Xoşma gəlmir? Yox. İzləməyək. Adı bir yaşlısı çəkir, mən də başa düşdüm də. Bu da deyək. Çıxırlar orada, bilirlər bir-birindən. Başlayalım videomuza. Başla. Keçdi videomuza. No face, no case. Gördün ne inadlar? Ne elədi? Ne inadlar? Hiç de başa düşmedim onlar. Tullandılar, paltalar değişti. Ha, ne olsun ha. Eləyə bilərsən sən elə bak. Tullandılar, paltalar değişti. Bir de kokulanma. Ha, sonra? Ha, tüderim kucakma, onda hopparım düşerim. Xoşma gəlmədi də bu video. Keçək növbəti videoya. Keçək. Keçdi növbəti videoya, bax. Biri deyir, burayı qarşına alma, biri deyir, bığını əl vurma. Biri çorqa kəsirəm, ma deyir ki, bax. Belə çox çətin vəziyyətdə, xoş qədəm qarımı qarış edirəm, bana kömək eləyəsiniz. Deyir, biri deyir, qaşıb alma, biri deyir, çolqa kəsmə, xoş qədəm xanım, mənə kömək eləyin. Xoş qədəm kəsir. Deyir, xoş qədəm xanım, kömək eləyin də mənə. Ha, xoş qədəmə deyir. Kəs, kəs özünü yol təpkinə. Xoşuma gəldi bu video, ağlayır. Gecə gündüzlə onlar ağlayırlar da. Heç xoşuma gəlmir, Allahım, bunlara heç xoşum gəlmir. Zəhləm gedir. Belə külü də xoş zəhləm gedir mənim. Keçək növbəti video. Keçək. Bax. Küllərimə çəksən, gündə 100 dəfə çəkərəm. Da Allah. Quran and olsun, nə elir, nə elədi o? Nə elədi, bir şey elədi orda. Saçın düzəldi, görmürsən, hə? Nəyi düzəldi, saçı Allah düzəldi, qıfır elə bu, burada da. Xoşma gəlmədi? Yox, bir dərə bunlardan bir dərə mənim xoşma gəldi. Da Allah. İndi baxaq da, belki irəlidə hansısa xoşma gəldi. Görək də, kim xoşuna gəlsə deyərəm, kim gəlməsə deyərəm, gəlmir. Vəssalam. Keçək növbəti video. Keçək. Bax. Ay uçan quşlar, söz qanat salın. Yar gələn yolda bir xəbər al. Yarın qaşında qızlarım var. Yarın gəlsin deyəsən, sən deyəsən, buyurdu, göyüdü, buyurdu. Necədir, necə oynayırlar? Nə oynayırlar, onlar uçan quşlar, gəldi quşlar. Kim oxuyur o mahnını? Bu deyil qızlar. Yox, o mahnı kim mahnısıdır? Mən nə bilmiyim ki? Balıqlanın. Balıqların da. Mənim kəsimi varlısını niyə oxuyurlar? Mənim qohumam deyilir balıqlar. Necədir yufqası, xoşma gəldi? Yox, xoşma gəlmədi, o da xoşma gəlmədi. Mənim qohumun varlısını da oxudu, qələt elədi. Qızın saçı gör nə qəşəkdir, mən də elə qız alacağım. Ha, niyə? Ha, saçına. Qırmızı, kilonun başına, onun saçının da başına. Nə olub ki, bax, pis oynayır, bax, sürtürlər birbirlərini. Xoşum gəlmir, gəlmir. Məni öldür girən gəlmirdi. O nə deyək? Mən elə külün istəyirsən gündə çəkim sən. Gündə çək. Gündə çəkirəm sən. Da Allah. Valla acaq o burada olmasın. Onda keçək növbəti video. Keçək. Bax. Təldəki güvercin, yanındakı çapkın, kaldırımda baygın, sana da günaydın. Şarkıdaki serçe, Məmlə olsun, sana Məmlə. Uykusuz aşık, sana da günaydın. Necədir, xoşma gəldi? Nə dedi ki orada? Düzgünü tüdüm əlinə. Telefonu. Telefonu tüdüm əlinə danışır az oğlanla. Geyimi necədir? Heç də, kişi də içirlə, baba yemir, öylə baba yiyir. Qəşəl geyinim, mənim xoşuma gəldi. O xoşuma gəldi. O nə deyək, onun harası xoşuma gəldi. Görmürsən nə qəşəl geyinim? Altı yarımca açırdım, yuxarıdakı yavda, qarında bir parası. Görmürsən, göbəyə qədər. Yox, mənim xoşum gəldi. Bilirsən kimdir bu qız? Keçən dəfə canlı yayımdə danışırdı, Günay. O da. O günə olsa pox yer belə geyinir. Keçən dəfə canlı yayımdə danışırdı, nə odur? Mənim xoşuma gəlmədi, onda yaxşı idi, danışdım onunla. Belə mənimlə danışsaydı, danışmaz. Keçək növbəti video. Keçək. Keçdik. Salam dostlar, yəqin ki tanıyırsınız Ceyhun Qaqaldır, mən Dilqarnetdən 09. Nasılsa qəşəkdir, yoxsa mənim cüzrə iftifa verəcək. İkisi də mi?
İlgar Çeçenka'dır da özünüz bilirsiniz. İkisi de bir tanıdır. Eyla tarifleyin benim saçım yaşıyor. İkisi de bir pırtlıyorsunuz. Nadir sizin saçınız nadir. Sizin vidunuz, tasınınız nadir. Necdet hoş bacardı. Bir de biraz şey vermiyor. Ben mənim de saçım elədi, mənim de bir poxtu elə. Sen gözlersen. Görmürsən, indi. Ondan senin bu dırdağın da hiç, onun dırdağı da olmaz. Yok, hoşuma gelmedi. Hoşuma gelmedi mi? Ya sanki saçımı kırtta bize niye soruşursun? Ha. Ay çok güzel. Ben kızdan beğenim onu. Benim saçımı beğenmişsin. Benim bir yaptı onu. Git kızlara de gire. Kızlara değil de. Ha kızlara de gire sana kıymet versinler. Geçen nöbeti bir şey. Geçen. Geçtim. Ne güzel oğlanı gel coşma. Başka kızlarla bakışma. Söz vermişsem size eğileceğim. Muhammed dedi yazdı. Ona bir de ona biraz diye. Bir tane bu koş ve şalan. Hoşuma gelmedi. Yalandan öğrendim. Bu pis olmaz da. Ha, bu pis olmaz. Hoş ve geldi de bu hoşum. Bak da giyinip de yaşı giyinip bahane de değil. Biraz göbeği alçıldı ama geçerdi göbeği. Ev, göbeği görük bir. Ev yoktu. Bir tane kartı görük. Onu da bağışlayıram ona. Bu geçerdi. Ha bu biraz babattı. Nene keçer nöbeti videoya. Keçer. Keçti. Gören günlerimiz var. Çiçek dünyanın nurunu. Vay vay. Ha, oynadı da. Kaşaydı, kaşayı yıldattı. Özür dilerim, başkent de düşün aşağıya. Kaşaylıyı, hoş ve geldi. Neyi kaşaya gidin, oynayayım da, hoparım düşün daha. Sen eleyebilirsin ha? Niye eleyebilirim? Öyle görürüm. Doğru. Böyle böyle. Sen öyle şalva giymirsen ahi öyle şeydi. Allah elemezsin. Benim bela da evladımı Allah elemezsin. Kısmet elemezsin. Keçey nöbeti video. Onun ayakları da görükür. Keçey nöbeti video. Keçey. Keçti. Ponteme de palla. Neceydi? Nece yerlidir? Allah, oğlanların hoşuna gelir. Benim de hoşuma geldi. Bu saçsızlık geç. Sana hoşuma gel. Sana hoşuma kim gelmir? Bu gel geldi de bu geçeydi. Bu geçeydi ona göre geldi. Ama şiir. Niye? Hoşuma gelmedi bu. Geçe yerlidir. Demek o şeyin tarafından da geçe görülür. Ne demek? Benim hoşuma gelmedi. Ona göre bakırdı. Kız ağır oturur, batman götürür. Öyle öylemez. Keçek nöbeti videoya. Keçek. Hazır ol. Hazırım. Bak. Bugüne kadar kime ne demişimse zor elemişim. Çünkü bazılarına sözü başa salanda yok, soğanda lezzet edilir. Bu hoş ve geldi. Der bu cüne kime, kime ne demişimse zor eləmişim. Der. Ben de sana zor eləyirəm. Sana fırsat vermiyorum. Bəs kaşa idi. Bəs kaşa idi. Kaşa gidi o öyle dedi ben işler dedi de. Sen ne istersen? Sana fırsat veririm ancak sen o giymeğine göre. Fırsat eləm benim için. Kaşa kızdı mı? Bu kaşaydı, bu biraz babattı da, yaşı giyinip de hoşum geldi. Hazırlaş getirin nöbeti videoya. Keçek. Hazırsan. Keçek, hazırım. Ponteme de palla. Kız gelir lan. Hiç öyle dünyada kız var. Vardı. Hani? Sence hangisi yaxşı? Sağdaki, soldaki? İkisi de bir poxtu. Benim soldaki hoşuma gel. O kaşayı şey eləyir. Ne eləyir ki? Bak. Götürü dərbədə. Hə, kaşayı eləyir. Yaxşıdır, götürü dərbədə. Onu kız eləməz. Niye? Ayıbdır. Hoşuma gelmedi mi? Yok. Ben elə çörəyi yiyemərəm. Burada çörək kazanmış ki? Çörək kazanır da, ona pul alır da, ona görə götürü dərbədə. Onda keçen növbəti video. Keçen. Növbəti ve axırıncı videodur. Buna da baxırıq çıxır. Ha, buna da bir göz öyle deyelim. Buna da baxırıq çıxır ki deyik işimize. Yaşı. Bak. Hadi yiyim yok diyeyim. Bir tane fikir bildir de. Necə de hoş ve geldi. Kordun görükür. Ayakları çölde. Onun arasını ben beğenim. Ben onu ne inirəm axı? Onu ben benim kızım olsam tutarım. Ağırdan boğaram onu. Ben belə kız alacağım. Hoş yüzler. Necə yüreğden de tüzarama deyilir. Hoş yüzler. Ben aldığım kız belə video çeksen ne inirsen? Onun atası da azda poxtu gelin. İstemirsen de böyle. Lazım değil öyle kız. İstemirsen de. Yok. Nana pişo. Videolar kıtardı bu gedeydi. Allah onun hayrını versin bize. Necədir? Hoşuma geldi. Nəfəsim kəsildi. Hoşuma gelmedi. Hamısına bir kuz verdim.
Efendim da beğendim, mesela hamısına. Aylarını verdim. Nene videomuz bu kadardı. Denen de videonu beğendiyseniz beğenmeyi ve... Videomu beğenin. Bana abone olun, bana ses verin. Böyle çekmişim ha. Bana ses çok verin. Az olsa sizin videom çekirsen bana. Videonu beğendiyseniz beğenmeyi ve kanala abone olmayı unutmayın. Növbəti videoda görüşürüz. Sağ olun. Sağ olun. Zarafat Elin Xala sizinle. Ses verin. Axırda attı zaten. Ses verin bana, benim balalarım.